Ermənilər vəziyyəti gərginləşdirməkdə davam edir. Müdafiə Nazirliyi bununla bağlı məlumat yaydı. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Növbəti xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Əvvəlcə keçid alaq saatın əsas xəbər başlıqlarına. Erməni təxribatlarının ardı arası kəsilmir. Kəlbəcərdəki mövqelərimiz atəşə tutuldu. Ərazi bütövlüyümüzü qorumaqda əzimliyik. Rəsim Bakı Ermənistan tərəfinin Birləşmiş Millətlər Təşkilatında səsləndirdiyi iddialara cavab verdi. Kişi keçmiş həyat yoldaşını qısqanclıq zəminində qətlə yetirdi. Gəncədə törədilən amansız cinayətin təfərrüatları bilindi. İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Son vaxtlar erməni təxribatlarının ardı arası kəsilmir. Ötən gecə axşam saatlarında Kəlbəcərdəki mövqelərimiz atəşə tutulub. Avqustun 16-sı saat 23:25-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçi rayonunun yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yerlicə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasında Ermənistanın tələbi ilə Azərbaycanın Qarabağ bölgəsindəki humanitar vəziyyətlə bağlı fövqəladə iclas keçirilib. Azərbaycanın təşkilatdakı daimi nümayəndəsi Yaşar Əliyev Qarabağın bir hissəsində məskunlaşan ermənilərin güya qida çatışmazlığı, ac olduqları, humanitar fəlakətlə üzləşdikləri haqda iddiaları faktlarla ifşa edib. Mənim Birləşmiş Millətlər Təşkilatının Ali Məclisinə təqdim etmək istədiyim başqa bir məsələ də var. Sosial şəbəkələr yerli ermənilərin müxtəlif yubileyləri, toyları, ad günlərini və digər xoş hadisələri qeyd edən müxtəlif videolarla doludur. Bu videolar onların orada aclıq çəkmələri və humanitar böhrandan əziyyət çəkmələri barədə deyilənləri qəti şəkildə təksib edir. Mən ərazimizdəki etnik erməniləri nəzərdə tuturam. Gördüyünüz kimi, insanlar xoşbəxtdirlər. Toylarda rəqs edirlər, ad günlərini qeyd edirlər. Budur, çox dadlı tort və s. Bu məlumatı mənim sağımda oturan həmkarımla bölüşməkdən məmnunam. İclasda Azərbaycanın haqlı mövqeyinə həmşəki kimi qardaş ölkədən dəstək gəlib. Türkiyənin BMT-dəki daimi nümayəndəsi Sədat Önal ölkəmizin suverenliyinə hürmət edilməli olduğunu bildirib. As a country with vested interest, regionda sabitlik və təhlükəsizlikdə bilavasitə maraqlı olan ölkə kimi, həmçinin təşəbbüslərdə aktiv iştirak edən Türkiyə, Ermənistanın Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurası kimi beynəlxalq meydandan Laçın yolu mövzusu daxil olmaqla siyasi motivli iddiamları bəyan etmək üçün istifadə cəhdlərindən narahatdır. Problemi kontekstə uyğun həll etməliyik. İlk növbədə Azərbaycanın qanuni maraqlarını nəzərə almaq lazımdır. Həmçinin Azərbaycanın suverenlik hüququna hörmət eləmək lazımdır. Azərbaycan artıq Laçın yolunun sui-istifadəsindən, o cümlədən qanunsuz silahlı birləşmələrin, silah-sursatın, piyada əleyhinə minaların daşınmasından narahatlığını bildirib. Lakin Azərbaycanın bu narahatlıqları nəzərə alınmayıb. Albaniyanın BMT-dəki daimi nümayəndəsi Fərid Hoca isə diqqəti Ağdam-Xankəndi yoluna çəkib. Vəziyyətin süni olaraq siyasiləşdirildiyini deyən Albaniyalı diplomat Azərbaycanın təklifinin, yəni Ağdam-Xankəndi yolunun işə düşməli olduğunu vurğulayıb. Mayın əvvəlində Amerika Birləşmiş Ştatlarında baş tutan sülh danışıqlarından sonra Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması prosesinin aktivləşməsini alqışlayırıq. Azərbaycan və Ermənistan liderləri 1991-ci il tarixli Almatı bəyannaməsinə sadiqliyini bir daha təsdiqləyiblər. Tərəflərin qonşuların suverenliyi, ərazi bütövlüyünə hörmət eləməsi, mübahisələrin dinç yolla həllinə hazırlıqlı olması çox vacibdir. Hər iki tərəfin kompleksli sülh müqaviləsinə nail olmaq üçün uzunmüddətli danışıqlar planına sadiqliyini alqışlayırıq. Dəmir yolu xəttinin tez bir zamanda işə düşməsini dəstəkləyirik. Avropa İttifaqının da bu layihəyə maliyyə dəstəyi verəcəyinə ümid edirik. Humanitar tələbatlar siyasiləşdirilməməli və digər məsələlərin çözümü üçün sui-istifadə olunmamalıdır.
Humanitar tələbatlar hər yerdə, həmçinin Qarabağ regionunda təmin olunmalıdır. Fikrimizcə, söhbət humanitar məsələdən gedirsə, mümkün olan hər şeyi, bütün variantları nəzərdən keçirmək lazımdır. Bura digər yollar, həmçinin təklif olunan Xankəndi-Ağdam yolu da daxildir. Bununla da bu əraziyə göndərilən malların daha tez çatdırılması mümkün olacaq. Həmçinin delimitasiya prosesi, ərazilərin minalardan təmizlənməsi də vacibdir. Sözü gedən iclas rəsmi İrəvanın əsl mahiyyətinin Azərbaycana qarşı ərazi iddiaları və onun daxili işlərinə qarışmaq olduğunu bir daha göstərdi. Toplantıda Ermənistan tərəfinin səsləndirdiyi iddialara Xarici İşlər Nazirliyindən cavab verilib. Xarici İşlər Nazirliyi avqustun 16-sında Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasında aparılmış müzakirələrə dair bəyanat yayıb. Bəyanatda deyilir, Ermənistanın BMT Təhlükəsizlik Şurasından növbəti dəfə öz şantaj kampaniyası üçün istifadə etmək cəhdi uğursuzluğa düşar oldu. Ermənistanın sözgedən aili orqanının bu cür manipulyasiya və istismar etmək səyləri post-münaqişə dövründə normallaşma gündəliyinin irəli aparılması baxımından qeyri-məhsuldar olmaqla yanaşı son dərəcə destruktivdir. Azərbaycan Ermənistanın məsələlərinin həll yolunun konstruktiv qarşılıqlı fəaliyyət, ha belə beynəlxalq hüququn normalarının və bu çərçivədə götürülmüş öhdəliklərin vicdanla yerinə yetirilməsindən keçdiyini nəhayət ki anlayacağına ümid edir. BMT Təhlükəsizlik Şurasının çoxsaylı üzvləri tərəfindən vurğulandığı kimi, regionda sülh və sabitliyin əsası həm sözdə, həm də əməldə suverenliyin və ərazi bütövlüyünün tanınmasıdır. BMT Təhlükəsizlik Şurasının üzvü olan bir neçə dövlətin, eləcə də Türkiyənin Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni əsilli sakinlərin ehtiyaclarını ödəmək üçün məhsulların çatdırılması ilə əlaqədar, xüsusilə Ağdam-Xankəndi yolu olmaqla Azərbaycan tərəfindən təklif olunan bütün marşrutların fəaliyyət göstərməsi ilə bağlı səmimi dialoq və vicdanlı qarşılıqlı fəaliyyətin zərurliyi barədə verilən bəyanatları yüksək qiymətləndiririk. Müzakirələr zamanı Azərbaycanın Ağdam-Xankəndi yolundan istifadə təklifinin beynəlxalq ictimaiyyət tərəfindən müsbət qarşılandığını və yüklərin Azərbaycanın Qarabağ bölgəsinə qanuni və şəffaf şəkildə çatdırılmasını təmin etmək üçün Ermənistanın yaratdığı maneələrin qəti şəkildə aradan qaldırılmasının labidliyini bir daha göstərdi. Bundan başqa bəzi üzv dövlətlər tərəfindən Azərbaycanın legitim təhlükəsizlik narahatlıqlarının etirafı regionda müəyyən çağırışların aradan qaldırılması istiqamətində perspektivli addımdır. Azərbaycanın müzakirələrdə qeyd etdiyi kimi, ölkəmiz Ermənistana iki ölkənin bir-birinin suverenliyinin, ərazi bütövlüyünün və sərhədlərinin toxunulmazlığının qarşılıqlı tanınması və hörmət əsasında sülh təklif edib. Digər tərəfdən Qarabağ bölgəsində yaşayan erməni əsilli sakinlərin Azərbaycan konstitusiyasında nəzərdə tutulmuş, ha belə Azərbaycanın tərəfdar çıxdığı insan hüquqları üzrə bütün müvafiq beynəlxalq mexanizmlərə uyğun olaraq bütün hüquq və azadlıqlarını təmin eləməklə bərabər hüquqlu vətəndaş kimi reinteqrasiya siyasətini aparır. Hər iki istiqamətə sadiq olduğumuz kimi, suverenliyimizi və ərazi bütövlüyümüzü BMT nizamnaməsində və beynəlxalq hüquqda təsbit edilmiş bütün qanuni vasitələrlə qorumaqda da əzimliyik. Azərbaycan normallaşma gündəliyinin irəli aparılmasında həqiqətən maraqlı olan və bununla da regionda çoxdan gözlənilən sülh və sabitliyə nail olmaq üçün öz töhfəsini vermək istəyən, ha belə bu istiqamətdə müvəffəq olan bütün tərəflərlə konstruktiv qarşılıqlı fəaliyyətə sadiqdir, deyə bəyanatda vurğulanıb. Xarici İşlər Naziri Ceyhun Bayramov Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvoklara Ermənistanın bölgədə artan hərbi siyasi təxribatları barədə məlumatlandırıb. Avqustun 16-sında Xarici İşlər Naziri Ceyhun Bayramov Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvokları qəbul edib. Xarici İşlər Nazirliyindən bildirilib ki, görüş zamanı tərəflər Azərbaycan-Ermənistan münasibətlərinin normallaşma prosesi, Avropa İttifaqı da daxil olmaqla beynəlxalq tərəfdaşların vasitəçiliyi ilə həyata keçirilən danışıqlar, ha belə cari regional vəziyyət ətrafında fikir mübadiləsi aparıblar. Ceyhun Bayramov son zamanlar Ermənistanın bölgədə artan hərbi siyasi təxribatlarının bölgədə sözdə blokada və gərgin humanitar vəziyyət barədə saxta və əsassız iddiaların sülh və sabitliyə xidmət etmədiyini vurğulayıb. Avropa İttifaqı tərəfindən də dəstəklənmiş Ağdam-Xankəndi yolundan istifadə və buna paralel olaraq Laçın yolunda gediş-gəlişin intensivləşməsi barədə, eləcə də erməni sakinlərin nümayəndələri ilə reinteqrasiya istiqamətində görüşə dair razılıqların pozulmasının Ermənistanın normallaşma prosesində maraqlı olmadığını göstərdiyi qeyd edilib. Tərəflər qarşılıqlı maraq doğuran digər ikitərəfli və regional məsələləri müzakirə ediblər deyə nazirlikdən bildirilib.
Erməni yalanlarına itiraz olaraq New York'da yaşayan soydaşlarımız aksiya keçiriblər. Bu zaman həm vətənlərimizə qarşı ermənilər təxribat törədiblər. Məsələyə polis müdaxilə edib. BMT'nin mənzil qərargahı önündə New York'da yaşayan həmvətənlərimiz tərəfindən erməni yalanlarına qarşı təşkil olunan dinc etiraz aksiyası yekunlaşıb. Ermənistanın Azərbaycanın Laçın yolunu bağlamaqla humanitar böhran yaratdığına dair iddialarına etiraz məqsədi ilə baş tutan aksiyada həmvətənlərimiz beynəlxalq təşkilatdan ədalət tələb ediblər. Əllərində Azərbaycan bayraqları və plakatlarla əraziyə gələn aksiya iştirakçıları BMT Təhlükəsizlik Şurasına məsələyə ədalətlə yanaşmağa çağırış ediblər. Həmvətənlərimiz ərazidən keçən diplomatları Ermənistanın işğalçılıq siyasəti və yalanları barədə məlumatlandırıblar. Aksiyanın keçirildiyi əraziyə gələn bir qrup erməni dinç aksiyanı pozaraq həmvətənlərimizə qarşı təxribat törədiblər. Onlar əllərində plakatlar və qondarma ölkənin bayraqları ilə azərbaycanlılara hücum çəkib, yoldan keçən maşınların qarşısını əllərindəki plakatlarla kəsiblər. Ərazidə qarşı durma yaşanıb. Nümayişin keçirildiyi əraziyə New York Polis Departamentinin əməkdaşları gəlib. Həmvətənlərimizə təzyiq göstərən ermənilər polisə yalan məlumatlar verərək özlərini müdafiə etməyə çalışıblar. Polis insidentə dair foto və video görüntüləri izləyəndən sonra həmvətənlərimizə hücum edən Cobanyan Sulyanı həbs edib. Təxribat törədən və özünü BMT-nin əməkdaşı kimi təqdim edən digər erməni vətəndaşı sorğu üçün polis bölməsinə aparılıb. Həmvətənlərimiz Alidə Zeynalova və Amerika Birləşmiş Ştatları Azərbaycan Qadınlar Cəmiyyətinin rəhbəri Münəvvər Vahabova hadisə ilə bağlı dindirilmək üçün polis bölməsinə aparılıb. Onların sorğusu davam edir. Qərb ermənilərin 30 il davam edən hərbi təcavüzü və Azərbaycan ərazilərinin işğalına sustu. Ermənistan bunlara görə məsuliyyətə cəlb edilmədi. Etnik təmizləməyə məruz qalan 1 milyon azərbaycanlının acınacaqlı vəziyyətinə göz yumuldu. Beynəlxalq Cinayət Məhkəməsinin birinci prokuroru Louis Ocampo'nun məruzəsinin timsalında elə indi də bu ədalətsizliyin davam etdiyini görürük. Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzindən Ocampo'nun saxta hesabatına münasibət bildirilib. Beynəlxalq Cinayət Məhkəməsinin keçmiş prokuroru Luis Moreno Ocampo'nun Azərbaycan əleyhinə hazırladığı hesabat qərəzidir və BMT Təhlükəsizlik Şurasının iclasından əvvəl bir sıra dövlətlərin dəstəyini cəlb etmək məqsədi daşıyır. Bu barədə Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin məqaləsində deyilir. Qeyd olunur ki, Ocampo faktlara və qanuna mətbəx təfəkkürü ilə yanaşır. O da bildirilir ki, soyqırım haqqında konvensiya əsasən Ermənistan Azərbaycana qarşı Beynəlxalq Ədalət Məhkəməsində iddia qaldıra bilər. Mərkəzin analitikləri belə qənaətə gəliblər ki, Ocampo'nun şübhəli reputasiyası və Azərbaycana qarşı qərəzli münasibəti ilə yanaşı, rəyin hüquqi və faktiki çatışmazlıqları onun beynəlxalq təşkilatlar, kütləvi informasiya vasitələri və məhkəmə orqanları tərəfindən istifadəsi zamanı diqqətlə araşdırılmasını tələb edir. Daha əvvəl beynəlxalq hüquq eksperti Temple Garden Chambers hüquq firmasının müşaviri Rodney Dixon da Beynəlxalq Cinayət Məhkəməsinin sabiq prokuroru Ocampo'nun avqustun 7-sində ekspert rəyində irəli sürülən iddiaların əsassız və tamamilə etibarsız olduğu qənaətinə gəlib. Davam edirik. Gəncədə tükürpədici cinayət hadisəsi baş verib. Keçmiş ər yoldaşını çoxsaylı bıçaq zərbələri ilə həyatdan məhrum edib. Qətlin təfərrüatları isə sıradakı sujetdə. Səhər saatlarında Gəncə şəhərinin 3-cü mikrorayon ev 9 ünvanındakı binanın birinci girişində meyit olması barədə polisə məlumat daxil olur. Hadisə yerinə gələn əməliyyatçılar binanın 3-cü mərtəbəsindəki piləkənlərdə bütün bədəni qana bulaşmış və qarnına bıçaq sancılmış vəziyyətdə qadın cəsədi ilə qarşılaşıblar. Hadisə yer buradır. Hadisə yer, yəni 3-cü mərtəbəyə qalxan piləkən. Həmin vaxt siz hansı mövqə tutmuşdunuz və mərhum hansı mövqə tutmuşdunuz? Mərhum oradaydı. Burada. Burada. Mən belə yarım sizə
Müəyyən olunur ki, qətlə yetirilən şəxs həmin binada yaşayan Bayramova Aytən Adil qızıdır. Bu ərəfədə istintaq qrupuna qətli törədən şəxsin polisə könüllü təslim olması barədə məlumat daxil olur. Onun Aytən Bayramovadan bir neçə ay əvvəl rəsmi boşanan keçmiş həyat yoldaşı Elxan Cəfərov olduğu bildirilir. Saxlanılan şəxs ifadəsində keçmiş həyat yoldaşını qısqancılıq zəminində qətlə yetirdiyini etiraf edir. Bildirir ki, hadisə baş verən gün əslində Aytəni öldürmək fikri olmayıb. Sadəcə onu izlədiyi zaman şahidi olduqlarına görə xəbərdar etmək üçün qadının yaşadığı ünvana gəlib. Mən burada bir daha onun günahını qandırmağa çalışdım ki, sən səhv yoldasın, ləkən balalarını tutur. Ölümün yetməsin. Tövbə elə, Allah bağışlayacaq, mən də səni bağışlayacaq. O uşaqlarını təmiz namus növriyyətdən bax. Razılaşmadı, razılaşmadığı kimi də məni söhüşlə danışdı. Yəni, mən eləyidən yaxşı eləyəm, belədir. Onlar mübahisə edərək pilləkənlərlə binanın yuxarı mərtəbəsinə doğru irəliyir. Birinci çıxışımızda qaldıq bura qədər. Sonra bir də qalxdı. Qalxanda burada bu tüm pilləkəndə xanımla qarşılaşdı. Hizablı xanımla. İkinci mərtəbə. Bu birinci çıxışımız idi. İkinci çıxışımızda da komşunun oğlunla qarşılaşdı. Salamlaşdı. Burada da mən ona, burada da dedi, burada da dedi. Mən belə idi. Dayandırdım, dedim ki, yoluma yedir. Əxlaqsızlıq pis şeydir, iki evladım var, kişisəlidir, sən bəlkəm onu tutur. Ürəyimi dayandıracam. Sağı çıxartdım, dedim, mən bundan istifadə eləmək, mən bunu qoyma. Yoluma yedir. O sizdir. O madədir. O madədir. Apatdıracam, bağıracam, mən də vurdum. Aytən Bayramovanın bədəninin müxtəlif nahiyələrində 17 bıçaq xəsarətləri müəyyən edilir. Bıçağın onun qarnına sancılmış vəziyyətdə olduğuna gəlincə isə... Bıçaq xəsarətləri. Hə, bıçağın gedirdim. Bıçağın gedirdim, çox vurub uzatmışam. Burada çatanda gördüm, orada mırıldayır, danışır, nəsə şey deyir. Hər o əsərdən bir də qayıtdım ki, niyə? Qayıtdım, burada uzanmışdır. Qadın boşdur. Sistəsi bunu nədir? Ora vurdum, elə sağı soxdum, ora şiddi yeri getirdim. Sən o cəhənlərində mən göz yedim. Elxan Cəfərov bundan sonra hadisə yerini tərk edərək, bazara, anasının işlədiyi yerə gəlib, ona belə bir qətl törətdiyini bildirir. Könüllü olaraq bazarın sahə müvəkkilinə yaxınlaşır və törətdiyi cinayəti etiraf edir. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Elxan Cəfərov 18 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Yoldaşını qətlə yetirməklə İlxan Cəfərov övladlarına elə ən böyük pisliyi etmiş oldu. Artıq yanlarında nə anaları, nə də ataları olacaq. Beləliklə də cəmiyyətimizdə valideyn qayğısından məhrum qalan daha iki övlad yetişəcək. Uzun sözün qısası, cinayətdən uzaq olun. Və sonda... Türkiyənin İstanbul şəhərində sərnişin avtobusu dənizə düşüb. Hadisə Eminönü rayonunda metronun Haliç stansiyasının yaxınlığında baş verib. Xoşbəxtlikdən avtobusda sərnişin olmayıb, hadisə yerinə polis və yanğın söndürənlər cəlb ediliblər. Belə dəyərli izləyicilərimiz, hələlik sizə çatdıracaqlarımız bunlar idi. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Saat 15 buraxılışında görüşmək ümidi ilə.